Mənim əzizlərim, salam. Eman mətbəxinə xoş gəlmisiniz. Və mən bugün sizi üçün nə hazırlayacağım? Mənim məşhur plambir kremini. Plambir kremini mən demək olar ki, bütün klasik tortlarımda istifadə edirəm. Niçin ki, çox dadlı, ləzzətli, sözün əsl mənasında dondurmanın dadını xatırladan bir kremdir. Tortları həmin kremlə yeyəndə ya adamın ürəyin vırmır. Plambir krem üçün bizə lazım olan ərzaqlar: 1 stakan süd, 1 stakan şəkər, 2 paçka vanil, 2 xörək qaşığı un, 1 banka skuşonka və 500 qram kərə yağı. Bir balaca qazana 1 stakan süd əlavə elədim, 1 stakan şəkər, 2 paçka vanil, 2 xörək qaşığı un. Və mən bunu yaxşıca qarışdırıram və zavarlı kremin burası mən bişirəcəm. 50-mizdən bırakmadan biz bu horanı bişirip hazır edelim. Artıq krem qatılaşır. Ancaq mən gözləyirəm ki, əməli başlı qaynasın. Biz arxayın olmalıyıq ki, zavarlı horan içində çiğri qalmayıb. Yəni ki, burada süd var. Bizə lazımdır ki, bu kütlə qaynasın əməli başlı. Baxın, görün. Qaynadıqca qatılaşır. Bizə bax bu kıvam lazımdır. Baxın görün. Artıq horam hazırdır. Mən hazır horam içinə skuşonkanı əlavə eləyirəm. Mən bunu niyə eləyirəm? Deməli, zavarlı kremin horrası soyanda artıq qaymaq bağlamayacaq. Zavarlı kremin tərkibindəki vanil skuşonkanın canını işləyəcək və çox unikal bir görüntü var. Baxın, görün, mən qarışdırıram. Və bunu da eyni zamanda mən buraxıram ki, soysun. Hazır horramızı skuşonka ilə qarışdırdım və boşaltdım bu qaba. Və krem üçün hazırladığım kütlə artıq soyub və mən başlayıram kremi hazırlamağa. Mənim əzizlərim, bir dənə fikir verin. Yəni bizim kütlənin üstündə heç bir şey əmələ gəlməyibdir. Niçin ki, mən isti horranın içində skuşonkanı əlavə elədim. Yaxşıca qarışdırdım və bıraxmışdım soyumağa. Krem üçün nəzərə alınan yağ mütləq otaq temperaturunda olmalıdır ki, kremi hazırlayanda sizin kreminiz çürüməsin. Yağları əlavə elədim qabın içinə və mən indi yağı mikserlə ağarana qədər çalacaq. Əvvəl spatul köməkliyi ilə mən yağı bir balaca əzirəm. Bax, bu cür nə? Baxın, görün, yağ bax, belə yumuşaq olmalıdır. Və yağ tam ağarıb açılana qədər mən mikserlə ən böyük sürətə çalıram.
Yağ artık hazırdır. Bakın görün, hem ağarır, hem de açılıbdır. Ve ben inirim, ben indi bura, hisse, bak bu düşmüş kremler, kütleden bura yağın içine əlavə edəcəm. Bunu buraya əlavə elədim. Hissə-hissə. Yenə biraz əlavə eləyirəm. Və davam eləyirəm çalmağa. Kremin resepti videonun altında olacak. Əlavə edirəm artık qalan. Bu kütlədən. Və davam edirəm çalmağa. Və bizim krem hazırdır. Baxın buna, nə çürüyüb, nə heç nə. Heç ruhu da incimiyib. Kremi spatul köməkliyinə bir yerə toparladım və mən sizə indi bir məqamı da göstərəcəm. Və mən sizə indi iki sadə nümayiş üçün şey göstərim, naxış. Yəni, siz baxın, görün, bu krem necə mühtəşəm bir kremdir. Bax, bu birinci. Kremə söz ola bilməz. Bax, bu ikinci naxış. Adətən tortların qıraqları bu üsulundan bəziyirlər. Necə naxış istəsiniz, elə bir naxış da bu kremlə bıraxa bilərsiniz. Mənim əzlərim və sonda mən sizə bir əlavə edim. Kim ki tortda hazırladığı tortda eyni kremlə bəzək də vurmaq istəyirsə, tortun korjularına krem çəkiləndən sonra yerdə qalan kremin tərkibinə 100 qram yağı yaxşı çalıb, əlavə eləyib, o kremi daha da yaxşı çalandan sonra siz həmin kremlə qızıl gül, yarpaq, nə istəsiniz, hansı bir naxış eləmək istəsəz, o mümkündür. Artıq o krem daha da sizin əlinizdə möhkəm olacaq, yatımlı olacaq. Mənim əzizlərim, krem plan 1-in hazırlama prosesini mən sizə təqdim elədim. Əziz bəylər, xanımlar, kim ki tort hazırlayır, əyim sizin bu kremlə xoşunuz gəldisə, buyurun. Elmira Qadirovanın YouTube kanalına abunə olun, bütün prosesə baxın,
Resepti videonun altındadır ve ben inanırım ki siz çok memnun kalacaksınız bu reseptten ve bu kremden. Size uğurlar, mənim əzizlərim.